Express Education deyən oku mərkəzini yürütüb başladım. 200-dən köpraq faydalanıcılara egəb olduq hazırda. Mən İslam Bekif Azərbay, hazırda 908-ci SMM qrup bazında Bolubek Grafik Kolunda okuyumam. Mən dostlarım datan təklif etkərlik üçün, həm dəsə şöyrdə içər şaraitlamağa yaqqallıq üçün, həm dəsə özümə gələcəkdə şükəz gərək qoğallıq üçün hazırda datanı tələgəm mən şu yonalışım. Hazırda mən okubürgənimə bir aydan ötdü. Bir ayın içində mən Instagram səxifəsini yürütüşünü, həm dəsə Telegramda yürütüşünü, xərxir rəsimlərin caylaq barışını örgəndim. Hazır bir ayın içində mən Express Education deyən oku mərkəzini yürütüb başladım. SMM-ini etkin işlərim. Şu Instagramında 200-dən köpraq faydalanıcılara egəb olduq. Hazırda Telegramdan 1000-dən köpraq abunaçıya egəb olduq. Hazır mən sizlərə şu etkin işlərimi qısqaca görüşdüb ötəmə Instagramda, Telegramda həm dəsə. Bir də bizə Express Education-ını Instagram səhifəsinə girdik. Instagram səhifəsində 268 dənə podpisçi var. Hər bir ətkən postumuza interaktiv yandaşqanımız hər qaysına. Hər qaysında yeni qruplara qabul, həm dəsə hər qaysı qrupa açılğan boza şunları rəhətdə ötəyin deyən postlarını caylaqanımız, həm dəsə kanala bilən danışdırqanımız rəsim alıb. Bir də yengil təbriki boğan Express Education okul mərkəzi damarından kurslara qabul postları caylaşdırılğan hazırda. Hazırda bizəni ətib durğan işimizin maqsadı okul mərkəzini ruvajlandırış, okul mərkəzinin içində okul durğan okulçularını köpəydiriş, həm dəsə aşı bizəni mızazlarımızın sadıqlığını təmirləş, hər bir səni maqsadımız hazırca şuradan ibalət. Keyingi maqsadlarımız isə Özbekistan'ı boyu içə yayış, oku mərkəzimizin brendini həmməyə tanıdır. Hazırda mən okuşun tükərləşimə yenə 2 ay vaxtım qaldı. Bu okuş davamında biz köpləb nərsələrini örgənişdə rejələşdirik qorxumuz. Bizə yenə 2 ay mobaynədə Instagramda target yaxış, keyin Instagram səxifələrini nişətib, yəni patlayış çıxıqlaş, abunəçilərinin sanını köpəydiriş. Həm dəsə Telegramda abunarçıların sonunu kandayı qılıb köpəytərişini örgənəmiz. Hazırda bizələ dərs ötüb durğan Bobur Bekir gənib, dərslərini cüda yaxşı alıb var tutdu. Əməliyyətlər dərslərini zor alıb var tutdu. Örgə çişləri zəqlini, qrupadaşlarına amət, hər qaysana gələcəkdə öz yollarını tapışına tələkdaşmaq.